Hörmətli izləyicilərim, salam. Bugün sizə 6 sotda satılan bir bağ evi haqqında geniş təqdimat eləyəcəm. Bağ evi yerləşir Nərdaran qəsəbəsi 27-ci dalanda 4 dəqiqə dənizə məsafəsi var evin qabağından. Yeri gəlmişsən, onu da sizə deyim ki, villan qabağında, yəni bağ evin qabağında Sibiz 3 layihəsi də tikilir. Gözəl bir yerdədir, əsl bağ evi axtaranlar üçün. İdeal bir seçimdir. Həyətində 20 neçə min manatlıq elə təkcə bunun ağacları, yaşıllığıdır. Hamısını detallı sizə göstərəcəm. Giriş hissəsidir. Qapıdan girən kimi sağda bir mətbəx üstü bağlı. Yanında sanuzelləri var. Həyət üçün birinci sanuzeldir. Bura qoyublar çamaşır makinası filan. Sahibi gözəl bir, yəni sözün əsr mənasında gözəl bir pisetka, yay qış pisetkası düzəldir. İçində mangalı var, televizor, kondisioner, oturmaq üçün stolları var. Bundan əlavə də bu gördüyünüz hissənin altında 2 dənə, neçə tonluq dedi sahibi, 10 tonluq ehtiyac su anbarı var ki, birdən nafsak su içisi gəlməsə, buradan istifadə eləsin. Öz villasına. Burada açıb bağlanan pərdələr, yəni hər şey düşünülüb, ideal formadadır. Bugünkü gündə bu satış məqsədli tikilməyib, dəyərli izləyici, özünə tikilib. Bugün plan dəyişdiyinə görə təcili satmaq qərarına gəlib bağ evini. Yaşayışı da ümumiyyətlə az olub. Soruşdum sahibindən, dedi, biz burada cəmi cümlətanı 30 gün filan yaşamışıq. Sol tərəfdə yaşıllıq, orada 7-nin 3-ə, 7-7.5-ın 3.40-a hovuzu var villanın. Dörd bir tərəfdən kamera sistemidir, polis mühafizəyə qoşulub. Yəni bir hadisə olduğu zaman, Allah rəhmətsin, 1 dəqiqə 40 saniyə polis əməkdaşları dərhal gəlir həmən bu bağa nəzarət edir. Hər tərəfdən metrə yarım fırlamağa bağa yer qoyublar. Bir də onu sizə deyim ki, tikiliş zamanı qumun üstündən tam et vurulmayıb bəzilərdə kimi. Karkas qurulub, o ki, yağış, qar, su axanda gedib çöldəki ambara dolsun deyə, həyat çökməsin deyə. Bütün tikinti vacibiyyatına önəm veriblər. Bu tərəfdən də belə fırlana bilirsən. Burada bir 65 kvadrat verandası var. 6 daş kürsülüdür, padvalı da var oturmaq üçün. Gördüyünüz hər şeydə nə görsünüzsə qiymətə daxili, heç kə götürmür sahibi. Demək olar, bəzi şeylərdən heç istifadə də eləməyib. İndi isə keçirik villanın, yəni bir mərtəbəli bağ evinin girişinə, dəhlizinə. Solda paltar şkafı, sağda belə bir güzgü, Wi-Fi, domofon. Sol tərəfdə geniş bir zal otağı, siz bir dənə aboylara fikir verin, deyir 120 manatdan ucuz aboy bu villada tikilişində istifadə eləməyib, olmayıb. Televizor, mətbəx mebeli, bütün elektronikalar hamısı qoyulub, adası buradadır. Gözəl Türkiyənin divan kreslosu və kondisioneri. İndi isə 3 yataq otağını sizə təqdim edeyim. Yerə vurulanda, dəyərli izləyicilərim, kiroma granitdir. Baxırsa, parakədə oxşuyur. İsti polla təmin olunub. Bu bir qız yataq otağıdır. Bütün mebellər içində, daxilində var. Bu isə oğlan yataq otağıdır. Burada da hər bir şey, lazım olan hər bir şey var. Ümumi hamam otağı, koridorda buradadır. Burada da bütün santexnik filan aksesuarlar var. Və sonuncu valideyn yataq otağı. Burada da hər şey var. Gördüyünüz kimi mebel dəsti, kondisioneri və burada mühafizəyə qoşulma blok pitanyaların sistemini bura yığıblar. Kupçası da var, əsas məsələ. Torpağın da evində kupçası var, dəyərli izləyicilərim. Qiyməti qeyd elədim, təcili satılır, endirim olacaq ya alıcıya. Mənimlə əlaqə saxlayın. Bir daha gələk sizə bu villanı, bağ evini görsədək. Yayın son günləridir,
Düşünün, elden verməyin. Allah kimi acısı xeyirli olsun. Görüşər inşallah. Sağ olun.